Lənkəran Şəhər Əlillərin Regional Bərpa Mərkəzi Lənkəran, Astara, Məsallı, Cəllabad, Biləsuvar, Yardımlı və Lerik rayonundan olan əlillərə xidmət göstərir. Ötən il mərkəzdə 252 əlil müalicə kursu keçib ki, bunlardan 146 nəfər ikinci, 93 nəfəri birinci, 13 nəfəri isə üçüncü qrup əlildir. Müalicə kursu 2 həftə təşkil etmişdir. Bu əlillərin deməli 236 nəfəri ümumi səbəbdən xəstəlik nəticəsində əlil olmuş şəxslər, 8 nəfəri hərbi travma ilə əlaqədar əlil olmuş şəxslər, yerdə qalan 8 nəfəri isə uşaqlıqdan əlil olmuş şəxslər olmuşdur. Müsahibimiz xüsusi vurğuladı ki, mərkəzdə aparılan reabilitasiya göstəricisi ölkə göstəricisindən çoxdur. Respublika üzrə reabilitasiya göstəricisi ölkə üzrə 3,8% təşkil etmişdir, lakin bizim zona üzrə isə bu rəqəm 4,4% təşkil etmişdir tam reabilitasiya. Hissəvi reabilitasiya isə Respublika göstəriciləri 2,9%, Cənub zonası üzrə isə 4,2% təşkil etmişdir. Müraciət edənlərin böyük faizini isə ikinci qrup əlillər təşkil edir. Mərkəzin xidmətindən yararlanan əlillər müalicə kursunun onlara yaxşı təsir etdiyini deyirlər. İdman edirəm, iğnəni vaxtilə vururlar, nə bilim, hər şey, mən onlardan razıyam. 6 gündür buradayam, dizim qatalanmıyor, yəni bundan bağlı gəlmişəm. Lənkəran Əlillərin Regional Bərpa Mərkəzində 2012 və 2013-cü ildə qeydiyyatdan keçənlərin sayı 299 idisə, 2014-cü ildə isə bu rəqəm azalaraq 252 nəfər olub. Bu da əlillərə göstərilən xidmətin effektiv nəticəsinin göstəricisidir. Səda Kərimli, Hicran Şükürov, Lənkəran.